Selam. Salam. Niye gez geldin? Hiç. Ele bile. Sabah gelirim. Ara. Esker gelirim. Git. Yaxşı yol. Ama seninle nicaran. Nicaran kalsan ne olacak? Kalmasan ne olacak? 18 ay gözleye bilmeyeceğim. Atam beni başkasına verdi. Ne? Barmağın tətikdə olduğu zaman mənim barmağıma üzük taxacaq. Düşmən əskərinə göz qoyanda sən sevdiyin gözlərə özgə baxacaq. Ömrümü verəcəm küləyə yelə. Bugündən dərdinlə alışacağam. Düşmənə mən əsir düşsəm də belə, düşmənə dərdimlə danışacağam. Ən böyük düşmənim vətənindədir. Sevdiyim bu qızı əlindən aldı. Bugündən taleyin öz əlindədir. Taleyin gör səni nə günə saldı. Vicrindən dodağım söylə gülərmi? Göz yaşı içində gözlərim yatmaz. Mənim tək o səni sevə bilərmi? Özgənin sevgisi sevgi ucaltmaz. Dövranın sevgiyə nə ehtiyacı? Var onun hər şeyi, pulu, dövləti. Nə qədər sənin üçün olsa da acı. Yəqin ki, aydındır bağlı söhbəti. Olsa da o kəsin pulu, dövləti, mənim məhəbbətə sədaqətim var. Bazarda satmırlar pulla qeyrəti, mənim vicdanım var, məhəbbətim var. Sevgidən danışma, yanıb alışma. Sevgimiz bəxtimə etmədi kömək. Mənim taleyimə daha qarışma. Bugündən vicdanım vətənə gərək. Getdiyim bax bu yol, şərəf yoludur. Səngərdə vətənə xidmət edəcəm. Onun məhəbbəti, varı, puludur. Mən isə sevgiyə nifrət edəcəm. Sən səngər qoynunda, mən özgəsi ilə. Bir anlıq xəyalda səninlə ötək. Sevginə ayrılıq zümzüməsi ilə. Dəfn elə qəlbində yarandığı tək. Şirin xatirələrlə qəlbini ovud. Çılğın məhəbbəti gözündə soyud. Əlvida deyirəm, sən məni unud. Bacarsan gözünün yaşını qurud. Bacarsan gözünün yaşını qurud. Yaşını qurud.